Zengilan rayonuna gelmişik. Yolumuz Laçin rayonundadır. Yol boyunca Zengilan rayonunda da tedbirler var. Yine de azat edilmiş torbalarda torbaların berpası prosesi artık başlanmıştır. Zengilan rayonunda birinci ağlı kent lahesi icra edilecek. Bugün laheye start verilir. Artık ilkin araştırmalar aparılıp bu dağılmış ağalı kendini ve birinci berpa edilecek kent bu kent. Burada Zengilan şehriydi. Burada artık biz olmuşuz. Yine de gelmişiz. Zengilan şehri de diğer şehirler gibi demiyorlar ki tamamıyla düşman tarafından dağıtılmıştı. Bir neçe ev kalmıştı. Burada onların hərbi hissesi yerleşirdi. Polis bölmesi yerleşirdi. Bir de ki xaricdən gələn ermənilər, qanunsuz burada yaşayan ermənilər. Zengilanı bak bu günə qoyub, mənfur düşmən. Şəhərlərimizin baş planları hazırlanır. Təqdim ediləcək, müzakirə ediləcək. Ondan sonra bərpa işlərinə start veriləcək. Zəngilan şəhərinin görüntüləri. Keçən dəfə Zengilan şəhərinə gələndə bu bayrağı mən ucaltdım burada. Nə bal, nə balığıdır? Nə balığıdır? Forel balığıdır. Forel, forel. Qızıl kallı. Bura Qubadlı rayonunun Xəndək kəndidir. Burada da şiddətli döyüşlər gedib. Düşməni ordumuz buradan qovaraq, məhv edərək bu əraziləri də azad etmişdir. Burada da düşmən qanunsuz olaraq məskunlaşmışdır. Belə şəraitdə yaşayır. Baxın, görün. Onların yaşadıkları evləri damından artık değil. Ben diyende ki bu bak işgal edilmiş torpaqlarda ermeniler sefalet içinde yaşayırlar. Bak bunu nezarda tutun. Acılık, sefalet, kanunsuzluk hüküm sürürdü.
Badlı rayonunun Muratxanlı kəndi və ermənilər burada yaşayıb. Buranı da dağıdıb. Bərpa işləri gedir. Bu da Həkəri kəndi. Həkəri kəndidir. Baxın. Nə gündədir? Baxın. Ermənilər bu İt damında yaşayıp bakın. Bak. Ermeni faşizminin emelleri. Bütün dünya görsün bunları. Onların traktörü. Bala Sultanlı kəndi. Dağıdılıb, amma bəzi evlərdə düşmən qanunsuz məskunlaşma aparmışdır. Bu da hərbi cinayət sayılır. Bütün bu cinayətlərə görə düşmən artıq öz payını alıb, cavabını verib. Beynəlxalq müstəvidə də cavabını verəcək. Bizim şanlı ordumuz bak, bu yolda Laçın rayonuna keçmişdir və Laçın rayonunun bir neçə kəndini işğalçılardan azad etmişdir. Bu cümlədən Güləbür kəndinə tərəfindən işğalçılardan azad edilmişdir. Laçın rayonunun canlıq hissəsini ordumuz işğalçılardan azad etmişdir. Şimal hissəsi isə Ermənistan kapitulyasiyasından sonra bizə qaytarıldı. Adar kəndi.
suyu belli kendi. Bu kent de tamamıyla düşman tarafından dağıtılıp biz şimdi Laçın rayonuna geldik. Laçın rayonunun Gülebilt kendine Zengilar rayonunda ikinci ağalı kendinde olduk. Kendin inşafına bağlı teklimat edildi. Bir neçe aydan sonra ikinci ağalı kendinin yeniden kurulması prosesine start verilecek. Birinci belde olmayacak, kendi olacak ve burada dağılıp ve ağıllı kent konsepsiyası esasında ikinci ağalı kendi kurulacaktır. Aynı zamanda birinci ve üçüncü ağalı kentlere kaydacak soydaşlarımız da yeni imkanlardan istifade edecek. Bu da Merdanlı kentin arazisine dahil oluruz. Güneş de çıkır, yolumuzu ışıklandırır. Torpağlarda bütün berpa işleri en yüksek seviyede teşkil olacak. Bütün bu dağılmış kentleri biz berpa edeceğiz. Bakın menfur düşman bizim bütün yaşayış mentegelerimizi ne güdü salın. Vandallar, barbarlar dövründe bütün bu binaları sökümler. Talıyıblar. Taşları uğrayıblar. Hamzını berpa edecek. Bəsirçay Dövlət Təbiət Qoruğunda çınar ağaçlarını əkdik. Bəsirçay Qoruğu 1974-cü ildə Ulu Öndər Heydər Əliyevin tapşırığı ilə yaradılmışdır və 100-dən çox hektar sahədə unikal çınar ağaçları burada dövlət tərəfindən qorunurdu. Bu unikal çınar ağaçları meşəsi idi. İşğaldan sonra mənfur düşmən çınarların böyük hissəsini kəsib doğrayıb, talayıb və yandırıb. Erməni vandalizminin növbəti əlaməti idi. Və bugün Bəsirçay Təbiət qoruğunun bərpasına start verildi. Biz bu qoruğu bərpa edəcəyik. Əlbəttə ki, burada kəsilmiş ağacların yaşı hardası 200-300 yaşa bərabər idi. Ancaq hər halda öz borcumuzu yetirdik, yerinə yetirdik. Eyni zamanda Bəsirçaya balıqları da bıraktık. Bəsirçay da çok güzel çaydır. Ve ümumiyyətcə bu bölge çaylarla zengindir. Pərtər çay, Haçın çay, Bəsirçay, Bazar çay, Həkəri çayı ve diğer çaylar Azərbaycan xalqına bundan sonra xidmət edəcək. Mənfur düşmən Tərtər çayının sularını da işğal dövründə kəsmişdir.
bir neçə rayonumuzda 100 bindən çox hektar torpaq susuz qalmışdır. Bizə qarşı ekoloji terror törədilirdi.